Özbəkistan 5 ölkənin İraq, Suriya, Əfqanistan, Yəmən, Livan, Liviya vətəndaşları üçün Belarusa hava tranzitinə müvəqqəti qadağa qoyub. Özbəkistandan Belarusa uçan avia şirkətlər bu ölkələrin vətəndaşları üçün avia bilet satışına müvəqqəti məhdudiyyətləri tətbiq etmərdilər. Müvəqqəti məhdudiyyət bəzi kateqoriyalı şəxslərə, diplomatik pasport sahiblərinə və Belarusda yaşamaq icazəsi olan bu 5 ölkənin vətəndaşlarına təsir etməyəcək. Qərar Noyabrın 17-sindən qüvvəyə minib.